fecre yatıp kalan kardeşlere nasihat ederiz? Kardeşler, evvela fecre yatıp yatan kardeşler ümumiyyətlə ən birinci Allah'tan qorxmalılar. Ən birinci. İkinci kardeşler, düzgün səbəblərdən götürmək lazımdır, tutmaq lazımdır. Yəni, gecə 12-dən sonra, 11-dən sonra internetin qabağında oturmaq, güya nəsə fayda yazsan, nəsə eləyirsən, baxın saat 1, 2, 3, 4, fəcrə 2 saat qalmış yatım inşallah duraram, mümkün deyil. Çünki beyin o vaxtı tam yorğun olur və tam dincəlmək istəyir və ləbuddur ki, namazı tərk eləsin. Ona görə Peyğəmbər s.ə.v. buyurub, gecə namazından sonra danışmağa neynədi? Qadığın elədi. Hətta dərslər belə işədən sonra salınmır. Niyə görə? Çünki sünnəyə uyğun olsun deyə. Sünnəyə uyğun olsun deyənə işədən sonra dərslə də salınmaya bilər. Tək insanlar evlərinə tez geçsin ki, tez yatsınlar, gecə namazı var və sübh namazı var. Və axşamlar boş-boş faydasız bir şeylərlə məşğul olmaqdansa, 11-də 12-nin yarısı yerlərinə girib yatmaqları daha xeyirlidir. Əl bir qardaşlar ağır işlərdə işləyirlər, fiziki işlərdə və 11-də yatsa da belə dura bilmir, o qardaşlar əlbəttə ki, səbəblərdən düzgün tutmalılar. Yəni zövcəsinə tapşırmalıdır, bir neçə saat quraşdırmalıdır, qardaşına bildirməlidir, hansısa bir din qardaşına ki, filan mən yorğun olan, bey olan, dalbadal götürənə kimi zəng elə və s. Yəni, bacaran qədər səbəblərdən tutsun. Əks halda qardaşlar, mən qorxuram ki, gələcəkdə o insanlar münafiqlərdən olsun. Çünki Peyğəmbər s. bildirdi kimi, ən ağır namaz hansı idi? Sübhə, işa. Düzdür, bəziləri deyir ki, onlar yatıb qaldıqlarına görə deyildi. Nəyə görə idi sizə? Görsənmirdilər. Onlar üçün ağır ona görə deyildi, onlar yatıb qaldılar. Xeyr. Sadəcə hava qaranlıq idi, bunları namaz qıldıqlarını görən yox idi. Axı onlar göstərməlidir axı. Münafiqdirlər axı. Heç kimə göstər, heç kim birbirini tanımırdı axı. Ona görə ən ağır namaz onlar üçün o idi. Amma bugünkü günümüzə də hətta yatıb qalmaq belə özü də çox pis nöqsandır. Çünki Peyğəmbər s.ə.v. namaz, sübh namazı haqqında buyurdu ki, əgər bilsəklə ki, sübh namazında nə var, hətta birinci səhvdə nə var belə, sürünə-sürünə, iməhlə-iməhlə nə inərdilər? Gəlin meclisə gələrdilər. İxlasla.com saytı tərəfindən təqdim olundu.